Azərbaycanın dövlət müstəqilliyinin, ərazi bütövlüyünün, eyni zamanda torpaqlarımızın azadlığı uğrunda bir sıra vətən oğulları canlarını fəda elədilər. Onlar bugünkü müstəqil və güclü Azərbaycanın ayaqda qalması, eyni zamanda itirilmiş tarixi torpaqlarımızın geri qaytarılması uğrunda döyüşdülər, şəhidli zirvəsinə ucaldılar, qazi oldular və yaxud da ki, vətən müharibəsi iştirakçısı kimi adlarını tarixə yazdırdılar. Belə qəhrəman vətən oğullarından biri də 1994-cü ilin 22 mart tarixində Beyləqan rayonunun Kəbirli kəndində anadan olan qəhrəman şəhidimiz Famil Həsənzadədir. Uzun bir döyüş yolu keçən və məhz 8 noyabr zəfər qazandığımız gün şəhadətə ucalan, amma Şuşa uğrunda döyüşlərdə o Şuşaya çatma arzusunu reallaşdıran bir vətən oğludur. Onun keçdiyi döyüş yolu, ümumilikdə onun 44 günlük savaşda bir gənc kimi, bir döyüşçü kimi Azərbaycan ordusunun silahlı qüvvələrinin sıralarında xidmət edən bir qəhrəman vətən oğlu kimi onun fəaliyyətinə nəzər salmaq, onu ümumilikdə cəmiyyətimizə tanıtmaq olduqca vacibdir. Çünki formalaşmaqda olan gənc nəslimiz, yeniyetmə nəslimiz məhz onlarla eyni dövrdə yaşamış bu qəhrəmanları yaxından tanımalıdır. Elə haqqında danışdığımız qəhrəmanımızın ailə üzvləri hazırda studiyamızdadır və mən istəyərdim onları sizə təqdim edeyim və qəhrəman şəhidimizin həyatı, onun keçdiyi döyüş yolu haqqında elə onların öz dilindən eşidək. Günay Hüseynova şəhidimizin bacısı, Aybəniz Həsənova şəhidimizin anası, Şiraslan Həsənov şəhidimiz Famil Həsənzadənin atası. Sabahınız xeyir olsun, hoş gördük. Öncə istəyərdim, Şiraslan ata, sizdən başlayaq. Bizim qəhrəman şəhidimiz haqqında, onun keçdiyi həyat yolu haqqında tanınılması baxımından bir məlumat verin. Daha sonra biz müəyyən suallar ətrafında onun keçdiyi döyüş yolunu, ümumilikdə təltifləri və bugün şəhidimizin cəmiyyətimizə tanınılması istiqamətində atılan adımlardan danışacaq. Buyurun. Həsənzadə Famil Şirəslanoğlu, hər iki qardaş, Həsənov Şamil Şirəslanoğlu, hər iki qardaş Şamil 15 ildir vətənə xidmət edir, torpağımıza nəzarət ya uğrunda gedən döyüşlərdə 27-si sentyabrda Füzuli istiqamətində hər iki qardaş döyüşüblər. Döyüş yoluna qatırdılar, döyüşə qatıldılar. Füzuli, Cəbrayıl, Xocavənd Şuşa uğrunda gedən döyüşlərdə hər iki qardaş eyni istiqamətdə, ikisi də minə atan komandir idi, gecirdilər. İki qardaş ikisi də eyni istiqamətdə çiyin-çiyinə döyüşə, çiyin-çiyin olaraq döyüşə, Şuşa istiqamətində Şuşada 4 kilometr qalmış belə 7-sindən 8-inə adlayan axşamı Famil qəhrəmancasına şəhid olmuşdu. 8-i günü tezdən qardaşı Şamil zəng elədi. Dedi, ata, Famil yaralanıb. Gətirilər. 8-ci zəfər günü gəldi, qardaşı gətdi. Getdik Füzuli rayonunun diaqnostika mərkəzindən axşamüstü idi. Götürdük, gətdik. Dəfn olundu. Eləcə də Kəbir kəndində 44 günlük vətən müharibəsində 17 şəhidimiz oldu. Onun axırıncı şəhidi Famil oldu. Qəhrəman adında bir oğlandan ikisi eyni gündə səhər-səhər qəhrəmanı getdilər. Axşamüstü Famil getdi, qardaşı getdi. Famil çox qoçaq vətənə bağlı, torpağa bağlı bir övladıdır. Subaydı. 26 yaşı vardı. O qədər gözəl övladıdır ki, təsəvvürümə gətirəmirəm də. O qədər vətənə bağlıydı ki, olmayan kimi. Bəli, Famil
kahramancasına 8 zəfər günü getdik, şehit oldu. Famil kardeşe, bacıya, bağlı evladı da, aniye, atıya, eləcə də kardeşi Şamil, hal-hazırda bu saat Şamil yenə həmən 702 hərbi hissədə qulluq eləyir. Gizir rütbəsində 15 ildə o da vətənimizə xidmət eləyir. Nə, vətən sağ olsun, vətənimizin başı uca olsun. Allah cəmi şəhidlərə də rəhmət eləsin. Amin. Məkənləri cənnət olsun. Amin. Bəli, dəyərli izləyicilər, bugün vətənin ayaqda qalması, dövlətin ayaqda qalması və onun şərəfinin uca tutulması məhz belə qəhrəman vətən oğullarının fədakarlığı sayəsində mümkündür. Biz vətənimizin uğrunda canını fəda edən, Azərbaycan ərazi bütövlüyü uğrunda vuruşan, çalışan hər bir kəsi xüsusi sayğı ilə anmalıyıq, dəyərləndirməliyik və onların keçdiyi həyat yolunu mütləq cəmiyyətimizə formalaşmaqda olan nəsillərə çatdırmalıyıq. Bəli, məhz Familin timsalında Azərbaycanın qəhrəman vətən oğulları sözü nəsil mənasında çağdaş tariximizi yaratdılar, çağdaş tariximizi yazdılar. Mən istəyərdim, Aybəniz ana, sizi dinləyək, bizim qəhrəman şəhidimizin bir uşaqlıq dövrünə nəzər salaq, onun uşaqlığı, onun dostlarına, ətrafına olan münasibəti. Buyurun. Famil çox ağırlı uşaq idi. Elə dostda da yaxşı idi, hamıya, elə şagirdlərlə də həmişə, dostları ilə həmişə mehriban olur. Məlum olduğu kimi, Famil 2014-cü ildən müddətdən artıq hərbi, hərbi xidmət qulluqçusu kimi xidmətə başlayıbdı və bu onun Azərbaycan ordusuna olan münasibətindən, hərbiyə olan sevgisindən, hərbiyə olan həvəsindən irəli gəlib və təbii ki, bunun kökündə, mayasında dayanan isə vətən eşqi, vətən sevgisi olubdur. Çünki, yəni, açıq danışaq, bugün hər kəs hərbiyə üst tutmur, hərbinin özünə məxsus çətinlikləri var, məsuliyyəti var və təbii ki, hərb sahəsi şərəfli bir sahədir, şərəfli bir vəzifədir. Amma mütləq hərbiyə üst tutan insanların o daxilindəki vətən sevgisi, vətən eşqi digər sahədə çalışanlardan, deyərdim ki, bir pillədə üstündür. Elə atanın da vurğuladığı kimi iki qardaşın vətən uğrunda o döyüşlərdə iştirak eləməsi həm də Azərbaycan tarixində Azərbaycanın qəhrəman vətən oğullarının bugünkü tariximizə qədər keçdiyi o, necə deyərlər, tarixi yolun bir bariz nümunəsidir. Çağdaş dövrümüzün bir bariz nümunəsidir. Biz tarixin müxtəlif mərhələlərində xalqımızın qəhrəman oğulları haqqında eşitmişik, oxumuşuq. Amma bugün də onların müasir dövrdəki fəaliyyətləri də bundan sonraki nəsillərə örnək olmalıdır. Günay xanım, siz necə xatırlayırsınız qardaşınızı, eyni zamanda müharibə ərəfəsində yəqin ki, sizlə telefon əlaqələr olubdur. İstəyərdim, xatirələrinizi bölüşəsiniz. Xatirələrim məndən kiçik idi Famil qardaşım. Evimizin son beşiyi idi, çox mehriban idik. Ümumiyyətlə, bacı qardaş çox mehriban olmuşuq bir-birimizlə. Famil gizirik kursunu bitirdi, gəldi, müharibəyə getdi 27 sentyabr. Axıra kimi də müharibədə iştirak elədi. Biz 42 gün Famil müharibədə iştirak elədi. 42 gün ərzində biz onun üzünü görmədik. Danışanda da telefonla əlaqə saxlayanda mən ona dedim, qaqa gəl, bir dəfə səni görək, dedi, mümkün deyil. Mən əsgərlərimi tək qoya bilmərəm, işimi boş deyib gələ bilmərəm. Famil axıra kimi döyüşdü. Bir onu dedim ki, qardaş, özünlə müqayyət ol, özünü gözlə. Mənə dedi ki, arxayın ol, mənə heç vaxt işin olmaz. Onun o sözü mən toxtaqlıq oldu mənim üçün ki, qardaşım belə deyirsə, ona heç nə olmaz. Sağ-salamat gələcək. Amma qismət olmadı. Onun yaralanmaq xəbərini eşitdim. İnanmadım. Bir dənə Allaha dua elədim ki, qolsuz gəlsin, amma qardaşımın nəfəsi isti, nəfəsi gəlsin evimizə. Qolsuz gəlməyinə razıyam. Sonra onun şəhid olma xəbərini eşitdik.
Deyirdim, axı qardaşım mənə söz vermişdi ki, arxayın olsun. Mən sağ gələcəm, heç nə olmaz, məndən ötürü narahat olma. Həmişə o sözü deyirdi mənə telefondan əlaqə saxlayanda ki, arxayın ol, narahat olma. Axıra kimi də vətənini seçdi, torpağını seçdi, axıra kimi də döyüşdə oldu. Bir dəfə də evə gəlmədi. 42 gün ərzində biz onun üzünü görmədik. Və iş yoldaşlarının, döyüş yoldaşlarının dediyi məlumata görə Famil xəstələnib, hətta onu heç ara göndərə bilməyiblər. İşinin başında olub hər zaman. Özü imtina edib ki, getir. Özü imtina edib. Ona deyiblər, hospitalda yat, özü imtina edib. Bir həftəlik vaxt verilmişlər. Hətta onunla da imtina edib. Daşın üstündə deyir, Famil yardım elədilər. Deyir, o ona razı oldu, amma hospitala getməyə razı olmadı ki, mən işimi qoyub getmərəm. Familin heylə qeyrətli bir oğul oldu. Hər zamanda Famillə fəxr edirik. Düzdür, çox ağırdı. Şəhid qardaşı vermək çox ağırdı, amma hətta həm də qürurludur bizim üçün. Vətənin yolunu seçdi. Dəyərli izləyicilər, məlumat üçün bildirim ki, Şuşa uğrunda gedən gərgin döyüşlərdə Famil Həsənzadə bir peşəkar hərbiçi kimi iştirak eləyibdi və həmin döyüşlərdə, o şiddətli, ağır döyüşlərdə şəxsi igidlik göstəribdi. Artıq bununla bağlı yəqin bizim masanın üzərindəki təltiflərdən də bunu aydın şəkildə görürsünüz. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin müvafiq qərarları ilə bizim qəhrəman şəhidimiz Vətən uğrunda medalı, Şuşanın azad olunması uğrunda medalı, 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, eyni zamanda Azərbaycan bayrağı ordeni, Vətən uğrunda medalları, buradakı təltiflər onun necə bir döyüş yolu keçdiyinin əyani göstəricisidir. Bəli, Azərbaycanın qəhrəman oğulları, Azərbaycan gənci mənfur ermənilərin başını əzməyi bacardı. Uzun illər Azərbaycanda ordu quruculuğu sayəsində işlər həyata keçirildi. Azərbaycanda peşəkar ordu formalaşdırıldı. Həm strateji baxımdan, həm taktiki baxımdan, həm mənəvi psixoloji baxımdan. Eyni zamanda bizim ordumuzda olan peşəkar hərbiçilər həm də akademik düşüncənin, necə deyərlər, o tətbiqini həyata keçirdilər. 21-ci əsrin döyüşünü iki dəfə dünya hərb tarixində icra edən məhz Azərbaycanın qəhrəman vətən oğulları oldu. Azərbaycan gəncləri oldu, Azərbaycan hərbiçiləri oldu. Şilasan müəllim, sonuncu telefon danışığınız nə vaxt oldu? Ümumiyyətlə, telefon əlaqəsi zamanı nə danışırdı? Ümumi müharibənin gedişi ilə bağlı nələr deyirdi? Çünki o insanlar, o necə deyərlər, odun, alovun içində idilər. Onlar düşmənlə olan münasibətlərin açıq şəkildə ifadə edə bilərdilər. Bir addımlığındaydılar. Düşmən olan münasibət, Şuşaya, Qarabağ olan münasibət. Bu necə öz fikirlərində necə ifadə edirdi bunu? Danışığımız olurdu. Son iki gündə əlaqə saxlaya bilmədim. Sonra qonşumuzda bir oğlan şəhid olmuşdu, İmaməddin. Onu Füzuli rayonundan gedib götürməyə gedəndə mən də orada iştirak elədim. Orada qardaşı zəng elədi, Şamil zəng elədi. Dedim, atam, mən də evdəyəm. Demədim ki, İmaməddin də şəhid olub. Qardaşın nə ayrı, nə tərdi. Dedi, ata, yaxşıdır, yanımdadır. Dostu, telefonu dedi, zəriyyatqası ölüb deyin. Elə onun üçün də əlaqə saxlaya bilmirsən ondan, amma şükür, yaxşıdır. Famildən neçə dəfələr hər iki qardaş ikisi də eyni xəsiyyətdə. Heç vaxtı mən onlarda görmədim ki, mənə deyələr ki, ya anıya, ya bacıya hardıyıq. Elə zəng eləyəndə ata, nəyran olma yaxşıyıq, nəyrahat olma yaxşıyıq. İnşallah sağ-salamat torpağımıza alıb qaydayacaq. Famil müharibəyə gedən başda 25-i gəldi və o. 26-sı çıxdı. Gecə elə heç durdum, çıxdım ki, telefondan nəsə yazır, nə ayrı.
belə. Sonra şehit olub, qaydandan haradasa bir iki ay sonra oralarda bacısına dedim ki, onun telefonunu göstər yatkıya. Gördüm mü, oxudu, yazıb Şuşa gözdə gəlirəm. İli Şuşada da şehit oldu. Famil sir heç baxdı dövlətin, torpağın. İşlediği bir qadanın sirrin heç vaxtı bizə deməyib ki, belədir. O demədi ki, müharibəyə gedirik, dedi, təlimə gedirik. Anası çox dirəndi, dedi, təlimə gedirik. 27 sentyabrda bizdə kətdən aşağı raketlər atıldı. Onda bildi ki, müharibə başlayıb. O bizə demədi, biz müharibəyə gedirik, dedi, biz təlimə gedirik Füzulidə, bir həftəlik təlimə. Famil heç vaxtı sirin, dövlətin sirin, torpağın sirin, işlədiyi bir qadanın. 8 ildir, iki qardaş ikisi də eyni bir qadada işləyirdi, 702 hərbi hissədə. Bir dəfə mən onlardan bir həmişə tərifnamə, nə bilim, bax, Azərbaycanın 100 illiyinə qarşı medal dedi, öyle çox fəyalıdır, çox üzdə olan hərbiçiydi. Aprel döyüşündə iştirak eləmişdi hər iki qardaş. Dəyərli izləyicilər, mən yeri gəlmişkən bir məqamı da diqqət yetirmək istəyirəm. Bayaq şəhidimizin atası vurğuladı ki, kəndlərində 17 şəhid var. Baxın, bir kənddən, kiçik bir kənd 17 şəhid veribdir. Eyni zamanda ən çox qazisi olan kənddir, Kəbirli kəndi. Kəbirli tayfaları qədim türk tayfasıdır. Onlar zaman-zaman Azərbaycanın müxtəlif dövrlərdə dövlətçilik ənənələrinin formalaşmasında aktiv şəkildə iştirak ediblər. İstər Güney Azərbaycanda Səfəvilər dövründə, istər sonraki mərhələdə Kəbirli tayfaları hər zaman dövlətinin, dövlətçiliyinin yanında olubdu. Azərbaycan tarixində mühüm rol oynayan bir türk tayfası olubdu. Bugün də o qanı, o genetik kodu daşıyır Kəbirlilər. Elə bunun bariz nümunəsidir ki, bu kəndin qəhrəman oğulları torpaqlarımızın uğrunda şəhidlik zirvəsinə ucalıb, qazilik zirvəsinə ucalıb, vətən müharibəsinin iştirakçısı kimi, birinci Qarabağ müharibəsinin iştirakçısı kimi adlarını tarixə yazdırıblar. Bəli, Beyləqan rayonu Azərbaycanda ən çox şəhid vermiş rayonlardan biridir. İkinci Qarabağ savaşındakı, baxın, 131 şəhidin 17-si bir kənddəndir. Yəni, bütün bunların hamısı onu göstərir ki, Azərbaycanın bütün bölgələrindəki ən ucqar kəndlərində olan insanlar belə vətənə, torpağa, millətə nə qədər sayğı ilə, hörməti ilə, sevgi ilə yanaşıblar. Və bugün biz Çağdaş Azərbaycan tarixinə diqqət yetirəndə görürük ki, məhz Famil Həsənzadənin timsalında minlərlə vətən oğlu bizim hər birimizə vətən sevgisi, əxlaq dərsi, mənəviyyat dərsi, xalqına, millətinə olan münasibətin əyani nümunələrini ortaya qoydular. Bir 26 yaşlı gəncin torpağına, vətəninə olan sevgisi göz önündədir. Və onun xüsusən Şuşaya olan münasibəti döyüş dostlarının, yaxınlarının bildirdiyinə görə onun Şuşaya xüsusi bir sayğısı, xüsusi bir sevgisi olubdu. Elə Şuşa sevgisi də onu məhz Şuşa istiqamətinə, o kutsal torpaqlara doğru aparıbdı. Aybəniz ana, bugün cəmiyyətimizin, eyni zamanda kənd sakinlərinizin, onun oxuduğu məktəbin, şagirdlərinin, müəllimlərinin, sinif yoldaşlarının, ümumiyyətlə cəmiyyətimizin münasibətini necə dəyərləndirirsiniz bir şəhid anası kimi? Çox yaxşı, çox yaxşı. Hamı Famil şəhid olub gələndə hamı hörmətlə qarşıladı. Çox yaxşı bu sahada məktəb uşaqları, zadı hamısı. Onun acıya tikilən abidəsi var. Abidiyə görsən, tez-tez gəlirlər, yad eləyirlər, çox yaxşıdır. Vətən sevən idi, zəhmət keş idi, çox, çox zəhmət keş uşaq idi, vətən sevən uşaq idi. Vətən də seçdi. Beyləqan rayonunda, sağ olsun icrabatçısın, Famil adına küçə verilib.
bulaq tikilib, iki bulaq tikilib, bir Beyləqan rayonunda, biri iki, doğulduğu kənddə evinin yanında. Evinin yanında. Sağ olsun dövlətimiz, millətimiz, cəmaatımız, kəndimiz, elimiz, obamız. Bizdə 17-44 günlük vətən müharibəsi şəhid olub. 9-92-də şəhidimiz olub. 92-ci ildə 1-ci Qarabağ müharibəsində. Ümumilikdə kəndin 26 şəhidi var. 26 şəhidimiz var. Allah cəmi şəhidlərə rəhmət eləsin. Allah cəmi şəhidlərimizin yerin behişt eləsin, nuruna dolusun. Şəhidimizə çox yaxşı, çox razıyam millətimizdən, cəmaatımızdan və Beyləqan rayonun icra başçısı Asib Ağayevdən tez-tez gəlirlər, ziyarət eləyirlər, yaddan çıxartmırlar. Bugün o şəhidləri, bütün şəhidlərimizi 20 yanvardan başlamış, hətta 20 yanvardan da bir qədər önə biz geçsək, artıq 88-ci ildən ermənilərin bizə yönəli o təxribatçı işğalçı əməlləri davam edibdir. O dövrdə olan ilk şəhidlərdən, hansı ki Qarabağda Xankəndi ətrafında ermənilərin təcavüzündən məruz qalmış şəhidlərimiz, 20 yanvar şəhidlərimiz sonrakı mərhələdə bu torpağın, bu ölkənin azadlığı, suverenliyi uğrunda canını fəda eləmiş insanları unutmağa bizim heç birimizin haqqı yoxdur. Eyni zamanda vəzifəsindən asılı olmayaraq, hər kəs o şəhidlərimiz qarşındakı mənəvi borcunu birinci növbədə yerinə yetirməlidir. Təbii ki, vəzifəli şəxslərin qarşındakı öhdəliyi ikidir, vəzifə borçları və mənəvi borçları. Bugün bu ölkənin azadlığı, bu ölkədə yaranmış sabitlik, bugün bu ölkə əhalisinin həyatı, o firavan həyatı məhz bu qəhrəman oğulların qanı canı bahasına əldə olunubdur. Ona görə də heç kimin şəhidlərimizi unutmağa haqqı yoxdur və mən əminəm ki, bizim cəmiyyətimizin demək olar ki, 99%-nin, bəlkə də 100%-nin ümumilikdə elə düşüncəsi, yanaşması bundan ibarətdir. Nankorlar hər yerdə var. O məmurların içərisində də var, sıradan olan sadə vətəndaşların da içərisində var. Amma ümumilikdə biz xalq olaraq milli birliyə nail olmuş bir xalqıq. Biz milli birliyimizi qoruduq, bugün də qoruyuruq. Elə bunun nəticəsidir ki, 44 günlük savaşda da xalq, dövlət və ordu. Bu üç birlik bizi qələbi yapardı. Biz böyük zəfərə imza atmağı bacardıq. Bugün Azərbaycana yönəlik çoxlu sayda təxribatlar var, təhdidlər var. Amma bunlar bugün nə Azərbaycan xalqını, nə də Azərbaycan dövlətini qorxutmur. Çünki biz tarixin müxtəlif mərhələlərində hər zaman o təhdidlərə qarşı, o işğallara qarşı, o təxribatlara qarşı cavabımızı vermişik. Elə yaxın tariximizdə də, heç uzaq olmayan tariximizdə də Azərbaycan Silahlı Qüvvələrinin hər bir üzvü o təxribatları cavablandırıbdır. Bugün də Qarabağdakı erməni törtöküntülərini onlara himayədarlıq eləyən, onlara bugün yandaşlıq eləyən ölkələrin nümayəndələridir, onların təmsilçiləri də bunu bilməlidir və anlamalıdır. Azərbaycan xalqının iradəsini sındırmaq mümkün deyil. Çünki bizim o milli ruhumuz içimizdədir, biz o milli ruhu yaşatmağı bacarırıq. Bunu adını sülh məramlı qoyub əslində bəd məramla məşğul olan Rusiya hərbi kontingenti də anlamalıdır, Fars Molla rejiminin o cəllatları da anlamalıdır, bunu terrorçu ermənilər də anlamalıdır, bunu terrorçu ermənilərə yandaşlıq eləyən Fransa da anlamalıdır və digər ölkələr də anlamalıdır. Bu torpaqlar, bu ərazilər bizim tarixi torpaqlarımızdır. Bu torpaqlara əl uzadanlar mütləq cəzasını alacaqdır. Bir şəhid bacısı kimi bugün siz bizim gənclərimizə, bizim yetişməkdə olan nəslimizə hansı tövsiyəniz var, hansı çağırışınız var? Çünki bizim hər birimiz mütləq milli ruhda, vətənpərvər ruhda övladlarımızın böyüməsində maraqlıyıq. Biz bunu təbliğ eləməliyik, biz bunu təlqin eləməliyik ki, onlar hər zaman millətinə, xalqına layiqli övladı olsunlar. Hər zaman dövlətinin, millətinin, xalqının yanında olmağı bacarsınlar. Öz evimizin içindən başlayaq. Övladım sizə bağışlayın. 9 yaşı var. Deyir, mən yalnız daimi yolunu seçəcəm. Gizir olacam. Daimin qanın yerdə qoymayacam. Zaten
biz şehitlerimizin qanı yerdə qalmayıbdı. Azərbaycan ordusu onun cavabını layiqincə veribdi. Elə 44 günlük savaşda 11 mindən yuxarı mənfur erməni o döyüşlərdə öldürülübdü. Yəni onlar hak elədiklərini alıblar. Bundan sonra da atacaqlar hər bir addımda o cavablarını artıqlaması ilə alacaqlar. Həm də Pamir Həsənzadənin timsalında Azərbaycanın qəhrəman oğulları, bizim qazilərimiz də vətən müharibəsi iştirakçılarımız da, şəhidlərimiz də Xocalının qisasını aldılar, Qaradağlının qisasını aldılar, Ağdabanın qisasını aldılar, Şellinin qisasını aldılar. Necə ki, uzun illər bizə qarşı onlar ən ağır bəşəri cinayətləri törətdilər. Amma cavablarını da aldılar. Erməni ordusunda olan o tör töküntülərlə Azərbaycan ordusunun qəhrəman oğullarının bir fərqi var. Bizimkilər heç vaxt mülki insanlara qarşı silah işlətmədilər. Mülki insanlara qarşı bir dənə güllə atmadılar. Onlar döyüş meydanında kişi kimi döyüşdülər. Amma ermənilər o qədər cılız, o qədər mənəviyyatsız, o qədər əxlaqsızdılar ki, onlar Xocalıda da, Qaradağlıda da, Şellidə də, Ballıqayada da onlar uşaqları qətl elədilər, yaşlıları öldürdülər, qocaları öldürdülər, qadınları öldürdülər, onlara olmazın işgəncəsini verdilər. Məhz tarixin həmin mərhələlərini görənlər, onu oxuyanlar və o tarixdən dərs çıxaran belə qəhrəman vətən oğulları torpaqlarımızın azadlıq uğrunda döyüşdülər, gözlərini qırpmadan canlarını fəda elədilər. Hər zaman buradan səsləndirdiyim bir fikri yenidən təkrarlamaq istəyirəm. Bizim üçün ən müqəddəs, ən qutsal torpaqlar şəhidlərimizin qanı tökülən torpaqlardır. Bizə nə Kəbə, nə Məkkə, nə Mədinə lazım deyil. Bizim Məkkəmiz də, Kəbəmiz də, Mədinəmiz də elə Qarabağ torpaqlarıdır. Bu şəhidlərin qanı tökülən torpaqlardır. Bugün o torpaqların müqəddəsliyi ondadır ki, onun uğrunda belə gənc oğlanlar canlarını fəda ediblər. Və biz də o torpaqların da o müqəddəsliyini qorumalıyıq, onu yaşatmalıyıq. O torpağın uğrunda döyüşən qəhrəman vətən oğulları da Tanrının dərgahındakı ən uca zirvədədilər. Onlar da qutsaldılar və onlar Tanrının sevimli bəndəsi kimi məhz onun dərgahında yer alıblar. Şəhidlik zirvəsi, fədailik zirvəsi hər insana nəsib olmur. Onlar adlarını tarixə yazdıran qəhrəmanlardır. Bizim üzərimizə düşən vəzifə və məsuliyyət ondan ibarətdir ki, biz şəhidlərimizi, qazilərimizi, döyüş iştirakçılarımızı bu torpağın uğrunda canını qoyan, qanını tökən bütün vətən oğullarını yaşatmalıyıq, tanıtmalıyıq, onların keçdiyi döyüş yolunu tariximizin real bir səhvəsi kimi ötən nəsillərə bir-birinə vəziyəcək nəsillərə çatdırmalıyıq. Bax, onda biz sözün həqiqi mənasında məğlub edilməz olacağıq. Onda biz sözün həqiqi mənasında bizə yönəli istənilən təxribata, istənilən işğalçı siyasətə qarşı mübarizəmizi, əzmimizi ortaya qoyacağıq. Bugün dövlətlərin gücü onun əhalisinin sayı ilə, silahının çoxluğunun, sayının çoxluğu ilə ölçülmür. O, həmin ölkə vətəndaşlarının qeyrəti ilə, onun əzmi ilə, onun fədakarlığı ilə, onun milli birliyi ilə ölçülür. Necə ki, biz onun 44 günlük müharibədə sübut elədik. Dünyanın bütün ölkələri az qala Azərbaycanın üzərinə gəlirdilər. Siyasi təzyiqlər, müxtəlif səbkili informasiya üzərindən olan təzyiqlər, təhdidlər, hədələr. Amma bunlar Azərbaycan dövlətini, Azərbaycan ordusunu geriyə addım atmağa vadar eləyə bilmədi. Biz gücümüzü ortaya qoyduq, biz iradəmizi ortaya qoyduq, biz milli birliyimizi ortaya qoyduq və hak elədiyimizi qazandıq. Bundan sonraki mərhələdə də bu addımlarımız davam edəcəkdir. Proqramımız sona yaxınlaşmaq üzrədir. Şiraslan müəllim, istəyərdim sizin dilinizdən bizim, çünki şəhid ailələri bir-birini daha yaxşı anlayırlar, bir-birini daha yaxşı başa düşürlər. Onlar həm də dərd ortağıdırlar, eyni zamanda onlar həm də dəyərli insanlardır. Mən həmişə vurğuluyuram ki, bizim şəhidlərimiz nə qədər qəhrəmandırsa, onların ailələri, onların ataları, anaları da bir o qədər qəhrəmandır. Çünki o qəhrəmanı yetişdirən birinci növbədə o ailədə aldığı tərbiyədir. Onları siz yetişdirmisiniz. Buradan bizim cəmiyyətimizə, bizim şəhid ailələrimizə, bizim gənclərimizə çağırışınız nədən ibarətdir? Mənim şəhid ailələrinə çağırışım odur ki, səbirli olsunlar, dözümlü olsunlar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin.
gençlərimizə də arzum, sözüm odur ki, həməşə vətənin xidmətində dayanmağı bacarsınlar. Mən bir dəfə Famildən sonra Şamilə dedim ki, o iki az yaşlı övladım var. Müharibədə olduğum aprel döyüşlərində, 44 günlük vətən müharibəsində iştirak elədi. Ola bilərmi bu yoldan? Dedi, yox ata. Sona qədər. Mən heç vaxtı qardaşımın onun ruhu nə rahat olar ki, məndən sonra işi tərk etdi. Axıra qədər, sona qədər gedəcək. Məsləhətim odur, axıra qədər dövlətimizin, millətimizin, torpağımızın arxasında kişi kimi dayansınlar, döstünlər, torpağımızı qorusunlar. Təşəkkür edirəm sizə bir daha. Uca Tanrıdan səbir diləyirəm. Siz, təkcə siz yox, bütün Azərbaycan xalqı Famil Həsənzadənin timsalında qürur duyur, qürur yaşayır. Çünki onlar bizim dövlətimizin, bizim xalqımızın qorunması, onun varlığı, mövcudluğu uğrunda döyüşüblər və bütün şəhidlərimizə də Uca Tanrıdan rəhmət dilirik. Əslində, onların ruhu şaddır. Ona görə ki, bizim torpaqlarımız azaddır. Ona görə ki, onların döyüşdüyü döyüş meydanında sonrakı mərhələdə biz qələbəni əldə edə bilmişik. Onların ruhu həqiqətən şaddır. Hər zaman onların ruhu o torpaqların üzərindədir. Bəli, dəyərli izləyicilər, siz bugün bizim studiyamızda qəhrəman bir Azərbaycan ailəsinə şahidlik elədiniz. İki övladı, iki oğlu həm aprel döyüşlərində iştirak edib, həm də 2-ci Qarabağ savaşında çiyin-çiyinə döyüşüblər. Çəkinmədən, usanmadan irəliyə gediblər. Torpaqlarının azadlığına qovuşmaqdan ötürü. Öz xalqını, öz millətinə o qələbə sevincini yaşatmaqdan ötürü. Bəli, bugün o qəhrəman vətən övladlarını yetişdirən elə bizim qəhrəman ata-analarımızdır. Onlar o ilk vətən sevgisini o uşaqlara aşılayıblar. O qəhrəman vətən övladlarını aşılayıblar. Təbii ki, sonrakı mərhələdə, məktəbdə vətəninə, xalqına, millətinə olan hisslər o uşaqlara təbliğ olunubdur. Dövlətimizin apardığı siyasi ideoloji sahədəki işlər də öz nəticəsini veribdir. Bəli, bu üçlük, bu necə deyərlər, bu tandem sonrakı mərhələdə qəhrəman vətən oğlu yetişdiribdir. Ailə, məktəb və dövlət. Bunların hər birisi bugün Azərbaycan gəncliyinin formalaşması üçün, Azərbaycan gəncliyinin bundan sonrakı mərhələdə bu dövlətin ağırlıqlarını, bu dövlətin məsuliyyətini çiyinlərində çəkməkdən ötürü onları formalaşdırıblar. Bugün bizim qəhrəman şəhidlərimizin, qazilərimizin, müharibə iştirakçılarımızın o döyüş ruhu hesabına əldə elədiyimiz qələbəni bundan sonraki nəsillər qoruyub saxlamalıdır. Ən çətin və məsuliyyətli işlərdən biri məhz budur. Əldə olunan qələbəni qorumaq, saxlamaq və sonrakı nəsillərə ötürmək. Onda həm də bu torpağın uğrunda canını fəda edən qəhrəman vətən oğullarının da ruhu daim şad olacaq. Biz onların o ruhundan həm də qidalanmalıyıq, onların o ruhundan, necə deyərlər, özümüzün vətənimizə, millətimiz olan münasibətimizi formalaşdırmalıyıq. Azərbaycan xalqı tarixən öz qəhrəmanlığını sübut etmiş, özünün varlığını, mövcudluğunu hər zaman qorumuş bir xalqdır. Uzun illər bizə qarşı olan müstəmləkə siyasəti, işğalçılıq siyasəti bizim nə milli mənəvi dəyərlərimizi, nə dilimizi əlimizdən ala bilmədi. Burada Fars işğalı da olub, Rus işğalı da olub, Erməni işğalı da olub, müxtəlif dövrlərdə Ərəb işğalları da olubdur. Amma bu xalqın milli qürurunu qırmaq, sındırmaq mümkün olmayıbdır. Biz həqiqətən də xalqımızla, millətimizlə fəxr edirik. Bugün Azərbaycançılıq məfkürəsi ətrafında birləşmiş Azərbaycan xalqı bu ölkənin hüdudlarında yaşayan milli kimliyindən, etnik mənsubiyyətindən asılı olmayaraq hər kəs bir amal uğrunda birləşdi. Azərbaycanın azadlığı, suverenliyi, Qarabağın azadlığı, vətənimizin bütövlüyü. Bəli, biz Qarabağ Azərbaycandır şüarı altında Qarabağı işğaldan azad etməyi bacardıq. Amma bundan sonraki mərhələdə biz Qarabağ Azərbaycandır şüarını Qarabağ bütöv Azərbaycandır şüarına çevirməliyik. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda
görüşmək ümidi ilə sağlıqla qalın.